Yoksa biri oradan duracak diyecek ki ben burada bunu dikeceğim. Biri oradan duracak ki ben burada... Ya kimsen sen? Sen gel öz şeyle meşgul ol. Yine de derim, ucuz popülerlik dalınca kaçanların ahırı pis olur. Bir. İkincisi, kayda kanun var ülkede. Hiç kim öz başınalık edebilmez. Eğer kimse unudur, biz onu yadına salarız. Merkezi bank insanlara hizmet gösterir, orada filyal açsın. Kimin için filyal açacak? Özü için. Ki gidip orada otursun, yaxud da ki gedende bunun bir iqa mərkəzi olsun, şəraiti olsun, orada bir pullar xərclənsin və insanların buna hansı xeyri dəyəcək? Heç bir. Təkcə bu deyil. Digər qurumlarda indi mənə müraciət etmişlər. Onların hər halda ağlı çatıb mənə müraciət etməyə və mən onlara dedim ki, gedin oturun yerinizdə. Onların da mən deyə bilərəm, sadalaya bilərəm o Azərbaycan vətəndaşları bilsinlər. Azərəfta yol onun rəhbəri mənə müraciət edib icazə verin. Şuşada Azərbaycan Azərəfta yol deməli qurumunun regional mərkəzini açar. Nə üçün? Yol çəkmək lazımdır. Get, yol çək. Öz hesabına heç kim yol çəkmir. Dövlət büdcə ayırır. Şuşada Azərəfta yolun regional mərkəzinin nə işi var? Yenə də özü üçün şərait yaratsın, geçsin o torpağı zəbt eləsin, özü üçün iqamətgah tikdirsin, onu hasara alın, bir qaravulçu qoysun və bəli, ora gedəndə otursun orada belə təbiətli, necə deyilir, seyr eləsin. Azal, onun da rəhbəri mənə müraciət etmişdir ki, Azalın hansısa qurumunu Şuşada yaratmaq istəyirlər. Bu prinsipçə absurddur. Ona da lazım sözləri demişəm ki, bir yerdə otur yerində. Ondan sonra Dövlət Gömrük Komitəsi Şuşada Qarabağ regional mərkəzinin yaradılması ilə bağlı müraciət edib. Şuşada sərhəd var ki, gömrüyün regional mərkəzi olsun. Belə, bilirsiniz, ziyanlı fikirlər bu adamların beyninə gəlir və onlar da bunu tələffüz edilir. Belə siyahı davam edirlər. Fövqəladə Hallar Nazirliyi. Mənə nazir müraciət edir, icazə verir. Orada biz Fövqəladə Hallar Nazirliyinin Qarabağ regional mərkəzini yaradaq Şuşa şəhərində. Yenə də yeni məqsədlər. Yenə də torpaq, hələ ki orada indi heç kim yoxdur. Yenə də hasar, yenə də nə bilir, tikanlı məftil, iqamətgah, dövlət sərhəd xidməti. Bu təklifi indi desəm, yəqin ki, mənim kimi indi Azərbaycan xalqı da güləcək. Mənə zəng edib bir xidmətin rəisi ki, icazə verin bir sərhəd xidmətinin Şuşa zastavası yaradaq. Dedim ki, Şuşada sərhəd var. Deyin nə demə, Şuşada sərhəd var yoxsa yox? Bir yoxdur. Bir bir nəzə astabı yaradır. O boyda indi sərhədimiz indi bizim yaranır. Ta şimaldan canıba qədər. Kəlbəcərdən Cəbrayla qədər. Ermənistanla sərhəd. Cəbrayıl rayonunda İranla sərhəd. Ged orada yarat da. Şurada nə işin var sənin? Yenə də gəlim, oturum, yerləşim, iqamətgah qurum. Hamısı da dövlət hesabına. Hamısı da dövlət hesabına. Və burada mənim burada bir rezidentim olsun. Və mən bəzən bu şeyləri demirəm vətəndaşlara ki, vətəndaşları irgəndirməyim, bağışlayım sözümə görə, ifadəmə görə. Amma da mənim də artıq səbrim tükənir və deyirəm ki, vətəndaşlar da bilsinlər, bu məmurlar da bilsinlər, məmurlar öz yerini, yerlərini bilsinlər. Öz işləri ilə məşğul olsunlar. Bir də mən Şuşanı mədəniyyət paytaxtı elan eləmişəm. Məmurlar paytaxtı elan eləməmişəm. Ona görə hərə otursun yerində, öz işi ilə məşğul olsun, məni də əsəbləşdirməsin.